Salamlar. Bu gün sizə fərqli bir video hazırladım. Burada hər hansı bir mövzu seçmədim. Həm uşaqlar, həm özüm, həm oxuduğum kitablarla bağlı ümumən fikirlərimi bölüşəcəyəm sizinlə. Deməli, necə oldu ki, mən uşaq psixologiyası ilə maraqlanmağa və uşaqlarla bağlı kitablar oxumağa başladım. Etiraf edim ki, nə ana olmamışdan öncə, nə də ki, elişən təzə anadan olan ərəfədə mən uşaqlıq psixologiyası ilə bağlı maraqlanmırdım. Düzdür, onun baxımı, fiziki inkişafı, köpü, qazı, ana südü ilə qidalanması, əlavə qidaya keçməsi bununla bağlı araşdırmalar eləyirdim, öyrənirdim, oxuyurdum ki, düz olanı tətbiq edim. Amma nə yalan deyim ki, o başqa psixologiya ilə bağlı bir şey araşdırmaq ağlımdan keçmirdi. Ta ki Uşaq 8, 9, 10 ayına çatana qədər. Necə oldu? Bəs nə dəyişdi? Həmişə yiyən, içən, yatan, ağlayan, arada bir sakitləşən, köpək qaza görə ağlayan bir uşaq artıq oturmağa, iməkləməyə, ətrafı kəşf etməyə başlayırdı. Gördüyünü istəməyə başlayırdı. Mənim ona etdiyim təkliflərdən imtina eləyirdi və yaxud da çox ağlıyırdı. Bilmirdi ki, bu ağlamaq sevgi əskikliyindən də yoxsa iqtidariyyət savaşındandır ki bu halların hər birinin əslində təbii olduğunu sonradan anladım və sadəcə həmin anlar mən nə etməli idim deyə çaşqınlıq içində idim ki görürsən səhv etmərəm ki doğru olan hansıdır məsələn mən ona bu əşyanı versəm hər istədiyini etmiş olmaram ki və yaxud verməsəm onun iradəsini qır qırmaram şövqünü qırmaram ki necə edeyim ki həm özgüvənin olsun həm sərhədlərini bilsin Bir sözlə mən gələcəklə bağlı bir qayğı içində idim, bir narahatlıq içində idim ki, bu narahatlığımı bir əminliklə əvəz eləməsəydim, düşünürdüm ki, bu uşaqları böyütmək daha çətin olardı. Ətrafdan bəli məsləhətlər gəlirdi ki, hə, bəlkə verəsən, yazığıdır, uşaqdır, ya da məsəl üçün çox belə eləmək öyrənər bu uşaq. Əlbəttə ki, indi kənar baxış fərqlidir. Yəni hər kəs bildiyi bir təcrübə ilə bağlı məsləhət verməyə çalışır. Ancaq o, uşaq, o insanlar mənim uşağımı tanımadığına görə, əlbəttə bir ana-atadan daha yaxşı bir uşağı tanımaq çətindir və hər uşaq da individual olduğuna görə fikirləşdim ki, ən yaxşısı yenə də bir araşdırma etməkdi. Bununla bağlı 3-5 bloq oxudum, saytlardan araşdırdım, amma yenə də mənə kömək olmadı. Çünki bu elə bir şeydir ki, düzgün yolu bilmək gözəldir, amma o yolu mənimsəmək, o yolu tapmaq isə daha çətindir. Ona görə də və daha dərin araşdırma eləmək üçün isə kitablara üz tutdum və oxumağa başladım. Ə ilk vaxtlar qərbə bir hisslər içində idim. Ə, həm təlaş, həm qayğı, həm kövrəlmək, həm bir az peşmançılıq, bir az hüzün, sonra sevinç, sonra güvən, Ə, hamısı qarışmışdı bir-birinə. Çünki düşünürdüm kaş əvvəldən oxuyardım bu kitabları. Sonra fikirləşirdim ki, nə yaxşı ki oxumağa başlamışam. Ə, və son nəticə olaraq bu 1-2 ay, ay davam eləyəndən sonra axır ki xoş sonluqla qarşılandım və mən tam olaraq bir sanki yol tutdum özümə. Və demirəm ki, bu kitabları oxumayan bir ana övlad böyütməyi də çətinlik çəkəcək. Xeyr, çünki indi informasiyanın həqiqətən də ilə bir dövründəyik il ki, hər kəs bu sərədə bilin, gənc analar bu sərədə bilinir. Ancaq bu kitablar insana fərqli bir baxış qazandırır, fərqli bir prizma, üfüq açır sanki qarşında. Artıq mən bunları oxuyuram, indi uşaqlar üçün yox, artıq özüm üçün oxuyuram çünki həqiqətən də insanı yetkinləşdirmək və kamiləşdirmək yolunda addımla, addımlar atmağa şevq eləyir. Və sanki üçüncü bir baxış formalaşır, yəni üçüncü bir göz insanda yaranır ki, o göz həm sənə, həm insanlara, həm övladlarına kənardan baxır. Və artıq gözvün önündə sanki bir pərdə qalxır və sən artıq istəsən də əvvəlki kimi baxa bilmirsən. O pərdəni istəsən də aşağı sala bilmirsən. Çox qəribə bir şeydir. Və mən bu kitablar sahəsində öyrəndim ki, bir yaşında bir uşaq əşya yera atırsa, oradan çıxan səslərə maraq duyur, onu öyrənmək istəyir və yaxud 2 yaşında bir uşaq hər hansı bir əşyanı paylaşmırsa, bu paxıllıq demək deyil. 40 günlük bir uşaq öz yerində deyil də anasının yanında yatmaq istəyirsə, bu onun güvəndə olmasının olmaq istəməsindən irəli gəlir. 6 aylıq bir uşaq yad adam görəndə ağlayırsa, onu əmidir, dayıdır deyib qucağına verməkdənsə, o təhlükədə hiss eləyən uşağı ananın sarmalayıb qucaqlaması və oradan uzaqlaşdırmasının daha doğru olduğunu öyrəndim. Və 1 1 yaşında uşağın mağazada olanlara qaçıb maraqla baxması, dağıtması, çöldə, parkda hər yərə əlini vurması, hər yeri öyrənməsi, öyrənmək üçün eşitməsi, belə deyim sizə. Torpağa, quşa, otağa, hər şeyə, hər şeyə baxması, bir öyrənmə ehtiyacından irəli gəldiyini dərk elədim və bu ehtiyacın da yemək kimi, içmək kimi həqiqətən də çox vacib olduğunu öyrəndim. Bir sözləmən mən bir çaşqınlıq içində idim və o çaşqınlıqdan qurtuldum. İnşallah ki bu videom hal-hazırda elə bir düşüncədə, elə bir çaşqınlıqda yol aydında qalan bir analar varsa onlara bir kömək olar və o çaşqınlıqdan qurtulub bir əminlik hissinə qovuşmaq üçün özləri üçün bir yol cızarlar. Bu qədər, hələlik.